Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaz.com-a verilən məlumata görə mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 20-24 dərəcə, isti gündüz 26-31 dərəcə isti olacaq. Bakıda gecə 21-23 dərəcə, isti gündüz 28-30 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu olacaq. Nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz hava şəraiti hökm sürəcək. Gecə və səhər saatlarında duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-21 dərəcə isti, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 4-8 dərəcə isti, gündüz 10-14 dərəcə isti olacaq.